Elon Greg Musk, daha sonra Elon Musk kimi tanınan mühendis ve sahib çağırdı. Son illerde Dogecoin ile servetini ve popülerliğini artıran Elon, Cənubi Afrika, Kanada ve Amerika Birleşmiş Ştatlarının vətəndaşıdır. Cənubi Afrika Respublikasının paytaxtında böyüyen Musk 10 yaşında iken proqramlaşdırmanı öyrənib, 12 yaşında isə öz Blaster oyununun satışından 500 ABŞ dolları kazanır. 10-17 yaşı tamam olduqda Kanada'yı, 19 yaşı olduqda isə Pensilvaniya Üniversitesi'nde təhsil almağa gedir. Musk burada biznes ve fizikanı öyrənir. 24 yaş olduqda isə kardeşi Kimball Musk ile Zip2 şirkətinin əsasını koyur ve 4 ildən sonra şirkət satılır. Musk buradan 7% səhm payı ile 22 milyon dollar kazanır. Özünü workhorse kimi təqdim edən ve hafta ərzində 100 saat kadar çalışan Musk elde ettiği gelirlerle SpaceX şirkətinin əsasını koyur. Onu da qeyd edək ki, SpaceX şirkətinin fabriki Dəmir Adam 2 filminin çekildiği yer kimi də istifadə olunur ve Musk'ı da bu filmdə bir səhnədə görmək olar.